Gürcü dilində gəlin bugün bir neçə yeni sözlər öyrənək. Deməli, gəlin bədən üzvlərinə ait sözlər öyrənək bugün Gürcü dilində. Deməli, Gürcə baş olur tavi. Tavi baş. Ondan sonra göz. Göz olur tvali. Tvali göz. Biz bilirik ki, cəmdə sözləri cəmə götürdüyümüz zaman, larlər şəkilçisi gəldiyi zaman isimlərə, larlər şəkilçisi gürcə olur ebi, ebi. Burada tvali, göz. Biz bunu cəmə götürəndə, gözlər deyəndə, buna ebi gələcək. Ebi gəldiyi zaman da sözlərin sonundan i və a saitləri düşür. Burada tvali sözünün sonuncu saiti gördüyünüz kimi idi. Ebi gəldiyi zaman bu i düşəcək, olacaq tvalebi. Tvalebi gözlər. Ondan sonra saç. Saç gürcə olur tma. Tma, saç. Təkdədir. Bunu da biz cəmə götürsək, saçlar desək, yenə buna ebi şəkildisi gələr. Və dediyim kimi, ebi gələndə, deməli, i və a saitləri düşürmüş sözlərin sonundan. Tma sözünün sonuncu saiti a-dır. Bu nə deməkdir? Bu deməkdir ki, ebi gəldiyi zaman bu a düşəcək. Saçlar olacaq tmebi. Tmebi saçlar. Ondan sonra burun. Burun gürcə olur tıxviri. Tıxviri, burun. Bunu çox zaman qoyun sözü ilə səhv salırlar. Çünki qoyun sözü ilə burun sözünün arasındakı sadəcə bir hərfdir fərqli. Diqqət yetirin, burun olur tıxviri. Qoyun olur tıxvari. Bundan sonraki adı orada. Burada idi. Deməli, burun tıxviri. İ, tıxviri. Da qoyun tıxvari. Bunu bir-birinə qarışdırmayaq. Ondan sonra ağız. Ağız gürcə olur iri. İri, ağız. Bu iri sözünün ikinci mənası da var. Şəxs deməkdir bu. Məsələ, feillərin hallanmasından danışdığımız zaman birinci şəxsin təkində, ikinci şəxsin təkində belə dediyimiz zaman biz deyirik, birinci şəxs olur irveli, iri. Gördüyünüz kimi, irveli birinci deməkdir. İri isə şəxs deməkdir. Meore, iri, ikinci şəxs. Mesame, iri, üçüncü şəxs. Yəni, iri sözünün birinci mənası ağız deməkdir, ikinci mənası isə şəxs deməkdir. Bir də biz bunu üz mənasında da işlədirik. Məsələ, üzünü yu deyəndə insana deyirik, iri daibane. Daibane yu deməkdir. İri burada üz mənasında, ağzını yu demək deyil bu. İri daibane bu üzünü yu deməkdir. Yəni, üz mənasında da işlədirik iri sözünü. Ondan sonra gəlir dodaq. Dodaq gürcə olur duçi. Duçi. Duçi dodaq da cəmdə dodaqlar deyəcək duçebi. İ düşdü sonundan. Ebi gəldi. Oldu duçebi dodaqlar. Ondan sonra gəlir kulaq. Kulaq gürcə olur xuri. Xuri kulaq. Xuri kulaq. Cəmdə olacaq xurebi. Xurebi. Xurebi kulaqlar. Ondan sonra gəlir diş. Diş gürcə olur qbili. Qbili. Diş. Dişlər olacaq qbilebi. Qbilebi dişlər. Ondan sonra gəlir dil. Dil olur ena. Ena. Bunu Azərbaycan dilində olduğu kimi ağzımızdakı dilə də ena deyirik. Danışdığımız dillərə də məsələn türk dili, Azərbaycan dili, gürcü dili bunlara da yenə ena deyirik. Ena dil. Ondan sonra gəlir boğaz. Boğaz olur qeli. Qeli boğaz. Ondan sonra gəlir boyun. Boyun olur qiseri. Qiseri boyun. Qiseri. Ondan sonra gəlir dirsək. Dirsək olur idaqvi. İdaqvi. Dirsək. Sinə gürcə olur mqerdi. Mqerdi, sinə. Qol gürcə olur mqlavi. Mqlavi, qol. Cəmdə qollar deyəndə deyəcək mqlavebi. Mqlavebi qollar. Ondan sonra gəlir barmaq. Barmaq olur titi. Titi. Cəmdə barmaqlar olacaq titebi. Titebi. Ondan sonra gəlir əl. Əl, xeli. Xeli, əl. Da əllər olur xelebi. Xelebi, əllər. Qarın.
Gürcə olur muteli. Muteli qarın deməkdir. Kürək olur zurgi. Zurgi kürək. Bel ise olur teli. Teli. Teli bel. Bir de bu sözün ikinci mənası da var. Teli həm de il deməkdir. İl. Bildiyimiz illəri saydığımız zaman teli il de deməkdir. Bunu da yadımızda saxlayaq. Ondan sonra gəlir bilək. Bilək olur maca. Maca bilək. Ondan sonra gəlir diz. Diz olur muxli. Muxli diz. Topuq olur Gürcə qoci, qoci topuq, ayaq pexi, pexi da ayaqlar pexebi, pexebi ayaqlar. Gürcə ağrıyır deyəndə mənim ağrıyır nəyimsə başım, əlim, ayağım, dişim vesaire. Onda deyirik mtkiva, mtkiva ağrıyır. Məsələ bax, baş oldu tavi. Yox mu? Başım ağrıyır deyəndə deyirik tavim tkiva. Tavim tkiva. Mesela diş kabili. Dişim ağrıyır. Kabilim tkiva. Kabilim tkiva. Boğaz qeli. Boğazım ağrıyır. Qelim tkiva. Qelim tkiva. Karın muteli. Karnım ağrıyır. Mutselim tkiva. Mutselim tkiva. Karnım ağrıyır demektir. Derman Gürcüce olur. Tamali. Amali derman ve ağrı kesici olur kivil gamak uçebeli. Bəli, çok uzun çok uzun sözdü. Deməli ağrı kesici kivil gamak uçebeli bir sözdü bu. Kivil gamak uçebeli ağrı kesici. Öksürmek Gürcü olur xvela. Xvela öksürmek. Hərarət Gürcü olur sitxe. Sitxe, mesela hərarətim var, istiliyim var deyəndə deyirik sitxe makus. Sitxe makus. Öksürürəm deyəndə deyirik makveleps. Makveleps. Öksürürəm. Grip, Gürcə olur gripi. Gripi. Və xəstə, Gürcə olur avad. Avad, xəstə. Ondan sonra qaraciyər, Gürcə olur xvicli. Xvicli. Qaraciyər. Ondan sonra ürək. Ürək Gürcə olur quli. Quli. Ürək. Beyin. Tvini. Tvini. Beyin. Ondan sonra gəlir ağciyər. Ağciyər piltvi. Piltvi. Ağciyərlər cəmd işlədəndə deyirik piltvəbi. Piltvəbi ağciyərlər. Böyrək olur tirqməli. Tirqməli. Böyrək. Sümük. Cvali. Cvali sümük deməkdir. Damar. Vena. Vena. Damar. Cəmdə damarlar olacaq. Venebi. Venebi. Damarlar. Ondan sonra gəlir bağırsaqlar. Bağırsaqlar Gürcə olur. Naclavebi. Naclavebi bağırsaqlar. Skelet. Çonçxi. Çonçxi. Bu skelet deməkdir. Dalaq. Gürcə olur elenta, elenta, elenta dalaq və sonuncu sözümüz bu həkim sözüdür. Həkim Gürcə olur ekimi, ekimi, həkim.